Aprelin 16'sı Şabransay çayının Şabran rayonu Xəlfələr kəndindən keçən hissəsində 2 nəfər batıb. Bununla bağlı Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, həmin şəxslərin meyidlərinin çayın sahilindən götürülməsinə köməklik göstərilməsi üçün Nazirliyə müraciət daxil olub. Müraciətlə əlaqədar Nazirliyin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə qüvvələri dərhal hadisə yerinə cəlb olunublar. Həyata keçirilən tədbirlər nəticəsində 2 nəfərin meyidi götürülərək aidiyyatı üzrə təhvil verilib. APA'nın məlumatına görə meyidi tapılan şəxslər Şirvan şəhər sakini 59 yaşlı Nurməmməd Qəhrəmanoğlu Məmmədov və Salyan rayon sakini 63 yaşlı Etibar Hafizoğlu Nağıyevdir. Onların Siyəzən Oilnet şirkətinin əməkdaşları olduğu bildirilir. İlkin məlumata görə hər iki şəxs işə gedən zaman selə düşüb. Baş vermiş faktla bağlı Şabran rayon prokurorluğunda araşdırma tədbirlərinə başlanılıb.